Dünən təzə baş məşqçimiz Mustafa Dənizli ilə tanış olduq və onun rəhbərliyi altında iş məşqimizə çıxdıq. Bildiyiniz kimi sizləri də çoxdan tanış, yəni biz də tanışıq, sizlər də tanışıq ki, Mustafa Dənizli böyük klublarda uğurlar qazanmışdır. İnşallah bizlər də onun rəhbərliyi altında uğurlar qazanacaq, Allahın köməkliyi, mən buna inanıram. Qapıda əlbəttə ki, rəqabət var, yəni Douglas Leite ilə rəqabətdəyik. Meydanda ondan qardaşıq, amma meydanda rəqabətdəyik, amma qırağda ondan qardaşıq. Mən yenə deyirəm, demişdim, görə-görə öyrənirəm, inkişaf edirəm. İnşallah Douglasdan da çox şeylər öyrənmişəm. İstəyir o, istəyir biz komandamızda köməkini istəyirik, meydanda olanda, yəmə olanda. İnşallah mən inanıram ki, yavaş-yavaş Allahın köməkliyi ilə Xəzərlənkən öz mövqünü tutacaq yenə. Bizə layiq olan yerdə deyil turnir cədvəlində, amma bilirəm, bu da biz üçün də ağırdır, azərkeşlər üçün də ağırdır. Amma inşallah qış fasiləsində yaxşı təlim məşq keçib, inşallah çempionatın ikinci yarısında daha yaxşı hazırlaşacaq. Və qələbələr qazanıb turnir cədvəlində yerimizi tutacaq. Sabah Neftçilərlə kubok oyunumuz var, 8-1 final mərhələsi, oyuna hazırlaşırıq. İnşallah buradan azərkeşlərimizə səslənirəm, bizə dəstək olsunlar. Biz də inşallah onlara söz veririk ki, qalib gələcəyik. Keçən ildə kubokun finalına qədər irəliləmişdik, amma finalda məqlum olmuşduq. İnşallah bu illəri eyni uğurlar təkrar eləyəcəyik, amma bu dəfə inşallah Azərbaycan kuboku gətirəcəyik Lənkərana. Yenə də barışıqlarımız dəstək olsunlar, buradan onları səslənirəm, bizə inansınlar, inşallah biz olan ümidləyəmi çələməyəcəyik. Ötən mövsüm Bakı ilə yarın final oyunu yadımdan çıxmaz. Orada düzü səfərdə 1-0 məqlub olsa da evdəki oyunda uşaqlarımızın əməyi ilə 2-0 hesabı ilə qalib gəldik və kubokun finalına yüksəldik. Arzu edirəm ki, inşallah bu illərdə həmin nəticələri, həmin uğurları təşkil edək, amma bu dəfə inşallah kuboku Lənkərana gətirək. Məşqçimizi inanırıq, təzə məşqçimiz gəlib, inşallah onun rəhbəri altında kuboku Lənkərana gətirə bilərik. Ты – моя жизнь. Я верю тебе.